Şəkidə ağır yol qəzası baş verib. Hadisə rayonun Bolludərə kəndi inzibati ərazisində Sarıca-Bolludərə avtomobil yolunda qeydə alınıb. Kənd sakini Elçin Məmmədov Chevrolet Niva markalı mini avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirib, nəticədə maşın yol kənarına aşıb. Sürücü hadisə yerində ölüb. Avtomobildə olan sərnişinlər rayonun Bolludərə kənd sakinləri 28 yaşlı İsmail Hüseynov, 30 yaşlı Xəyalə Əhmədova, 10 yaşlı Həmayə Əhmədova, 26 yaşlı Pərvin Əhmədov, 21 yaşlı Sevinç Hüseynova müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Yaralılardan İsmail Hüseynov, Xəyalə Əhmədova və Həmayə Əhmədovanın vəziyyətləri orta ağır olaraq qiymətləndirilir. Onların müalicəsi xəstəxananın cərrahiyyə şöbəsində davam etdirilir. Digər yaralıların vəziyyəti yüngül olduğundan ambulator müalicə almaq şərti ilə evə buraxılıblar. Faktla bağlı araşdırma aparılır.